Deyə bir gün bir dənə gül var imiş, bir dənə bülbül var imiş. Bu bülbül gedər oturar, bu gülün başının üstündə oxuyar. Bir gün gül sönüb deyər ki, ey bülbül, gəlib oturub mənim başımın üstündə oxuma, mənə ürək bağlama. Bir gün gələrsən, görərsən solmuşam, ya yel vurub sınmışam. Mənə ürək bağlama. Bülbül çönər deyər ki, ey gül, ta zamanı ki varsan, gəlib oturub başımın üstündə oxuyaram. Bir gün, iki gün, bir neçə müddət gəlir oturur bu gülün başının üstündə oxuyur. Bir gün gəlir görür bu gül yoxdur. Axtarır, görür bəli, yel vurub sındırıb atıb o başa. Gedər oturar başının üstündə, yenə də oxuyar. Gül çönər deyər ki, ey bülbül, sənə dedim da, mənə ürək bağlama. Və gənə niyə oxuyursan? Bülbül çönər deyər ki, ey gül, əlimdən gedibsən, ürəyimdən ki getməyibsən. Tamam əldən gedib, ürəkdən getməyənlərin sağlığına.